Dünyanın bir sıra inkişaf etmiş ölkələrində olduğu kimi Azərbaycanda da ekoloji təmiz avtomobillərə rast gəlmək mümkündür. Belə ki, Aidiya Ətraf Mühiti Mühafizəsi naminə Beynəlxalq Dialog Təşkilatının dəstəyi ilə fəaliyyət göstərən Green Car Məhdud Məsuliyyətli Cəmiyyət ölkə ərazisində geniş miqyaslı innovativ ekoloji layihənin həyata keçirilməsinə başlayıb. Elektromobil bir və ya bir neçə elektrik mühərrikinin köməyi ilə hərəkət edən avtomobildir. Bu nəqliyyat vasitəsinin daxilində yanma prosesi baş vermədiyindən xaricə zəhərli qazlar buraxılmır və bununla da avtomobil atmosferə ziyan vurmadan fəaliyyət göstərir. Elektromobillərin daha geniş yayıldığı ölkə isə Amerika Birləşmiş Ştatlarıdır. Birləşmiş Ştatların 1996-cı ildən 2003-cü ilədək istehsal etdiyi General Motors EY1 modeli bir çox keyfiyyətlərinə görə avtomobil həvəskarlarının rəğbətini qazanıb. Almaniyada 2011-ci ildə bu ölkədə sənayenin inkişafı və elektromobillərin istismarı proqramı qəbul olunub. Fransada elektromobillərə üstünlük verən və daxildə bu avtomobillərin sayının ildən ilə daha da artmasına çalışan əsas ölkələrdən sayılır. Aidiyanın dəstəyi ilə həyata keçirilən layihə çərçivəsində ölkə ərazisinə ekoloji təmiz nəqliyyat vasitələri gətirilib və onlar geniş tətbiq olunmaqdadır. Artıq Green Car mərkəzində ilk olaraq Tesla avtomobillərinin satışına başlanıb. Elektriklə işləyən Tesla avtomobillərinin yanacaqla hərəkətə gətirilən avtomobillərlə müqayisədə üstünlükləri çoxdur. Əlbəttə, elektromobilin ən böyük üstünlüyü yanacaqdan istifadə etməməsi və bununla da ətraf mühitə ziyan vurulmamasıdır. Amma bununla yanaşı elektrik avtomobillər iqtisadi baxımından da sərfəli sayılır. Avtomobil sahiblərinin büdcəsinə yalnız yanacaq deyil, mühərrik yağının, filtrlərin vaxtı-vaxtında dəyişdirilməsi, həmçinin mühərriki soyutmaq üçün nəzərdə tutulan maliyyələrin əlavə olunması kimi məsələlər az təsir etmir. Elektromobil öz sahibini bütün bu xərclərdən azad edir. Elektromobillər sadə konstruksiyası ilə də seçilir. Konstruksiyanın sadəliyi avtomobilin dözümlüyünü artırır, təmir prosesini asanlaşdırır. Elektromobillərin mühərriki demək olar ki, səs çıxarmır. Yanacaqla çalışan nəqliyyat vasitələrini hər 5 yaxud ən yaxşı halda 10 min kilometrdən bir servisə aparmaq mütləqdir. Lakin sadə sistemlə təmin olunan elektromobillərdə bu müddət daha çoxdur. Qeyd olunan amil isə sürücüyə yalnız maddi baxımından deyil, zaman baxımından da sərfəlidir. Bu avtomobillər elektriklə işlədiyindən onlar hətta ev şəraitində də şarj etmək mümkündür. Ev şəraitində əgər biz bunu qoysa, bu hardasa 15-16 saat vaxt tələb eləyəcək. Bundan əlavə digər iki vasitəmiz də var, hansı ki xüsusi şarj alətləri vasitəsilə daha güclü elektrik enerjisi verir. Hansı ki 43 voltajda verir. Bu hardasa 6 saat, 6-8 saat arası eləyəcək. Superşarjlar quraşdırıldıqda isə o hardasa 20 dəqiqə vaxt tələb edəcək. Maraqlıdır, avtomobil bir dəfəyə elektrik enerjisi ilə neçə kilometr yol gedir? Tesla Model S bizə 3 komplektasiya təqdim olunur. Tesla S60 bu hardasa 334 kilometr gedir. 85 427 və Performance D, Tesla S Performance D o 407 kilometr yol gedir. Elektromobillərin ən böyük üstünlüklərindən biri də bu ailəyə məxsus avtomobillərin xüsusən qəza zamanı yanma və ya partlama ehtimalının sıfıra bərabər olmasıdır. Avtomobilin xarici kimi daxili təchizatı da insanların təhlükəsizliyi üçün nəzərdə tutulub. Bu adi avtomobillər tamamilə fərqlidir. Çünki burada heç bir düymə yoxdur. Yalnız burada iki düymə, qəza durma düyməsi və burada qapağın açılması. Yalnız burada iki düymə var. Maşın 17 cümlü ekrandan ibarətdir. Siz 17 cümlü ekranda maşını istənilən hər bir şeyini idarə edə bilərsiniz. Orada maşın hal-hazırda şarjdadır. Siz özünüz də gördüyünüz kimi burada görürsünüz. Burada artıq göstərir. Yəni maşına xaricdən nə müdaxilə olursa, burada bort kompüter onu göstərir. Yəni bu ayağınızı əyləcə basmaqla maşın artıq işləyə vəziyyətə gəlir. Sadəcə olaraq sizdən yalnız bu əziyyət tələb olunur ki, belə deyə, siz sadəcə bunu aşağı edirsiniz. Green Car'da təqdim olunan Tesla avtomobilləri 2013-cü ildə Amerika Birləşmiş Ştatlarında keçirilən qəza testində ən yüksək sertifikata layiq görülüb. Avtomobilin aşma ehtimalı sıfıra bərabərdir. Tesla avtomobilində 6 ədəd hava yastığı var. Avtomobilin elektrik enerjisini saxlayan batareyaları da digər elektromobil istehsal edən şirkətlərdən daha uzun ömürlüdür. Maşın litium-ion batareykalarından təmin olunmuşdu. Digər elektriklə işləyən firmaları şirkətlərinə müqayisə etdikdə bu batareykaların ömrü daha çoxdur.
Yaxın vaxtlarda Bakının və regionların müxtəlif yerlərində elektromobilləri elektriklə təmin etmək üçün şarj aparatının qoyulması da nəzərdə tutulur. Qeyd edək ki, Green Car-ın layihələri bununla bitmir. Yaxın vaxtlarda elektriklə işləyən iri tonnajlı nəqliyyat vasitələri, avtobuslar, velosipedlər və motosikletləri də şəhərimizin yollarında görmək mümkün olacaq. Elektriklə işləyən nəqliyyat vasitələri ilə Green Car məhdud məsuliyyətli cəmiyyətinin satış mərkəzində tanış olmaq və əldə etmək mümkündür. Sevinç İskəndərova, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, AzərTouch.